Atam deyirdi, oğlum, kibir şeytana xastır. Şeytanı dost bilənin aqibəti iflasdır. Dünya nəfsi doyurmaz, yedikcə az qalarsan. Təkəbbürlə yüksəlsən, qəbirdə alçalarsan. Atam deyirdi, oğlum, dostu dayağın sanma. Allahdan başqasına güvənib arxalanma. Yaxşı gündə sevilib, əl üstündə olarsan. Dar günə yetişəndə ortada tək qalarsan. Atam deyirdi, oğlum, kiçiyi xor görməsən, bir kiçik toxunuşla qəlb qırılır biləsən. Meşə necə yanarsa, bir kibriti çaxmaqla, xeyirlər də kül olar, bil ki başa qalxmaqla. Atam deyirdi, oğlum, nəfis qanla bəslənir, şeytan Adəm oğluna öldür deyə səslənir. Qaranlıq vəsvəsələr hirsinə benzin tökər, bil ki şeytan Allaha sığınmaqla diz çökər.